Salam, idman xəbərləri ilə tanış olun. Avropada oynayan ən yaxşı braziliyalı futbolçu müəyyənləşib, 150 min azarkeşin iştirak etdiyi sorğuya əsasən Barcelona'nın hücumçusu Neymar ən yaxşı seçilib. O, hamıdan çox səs toplayaraq Qızıl Samba mükafatına layiq görülüb. Atletico'nun müdafiəçisi Miranda ikinci, Galatasaray'ın yarı müdafiəçisi Felipe Melo üçüncü olub. Qeyd edək ki, son 3 ildə bu mükafatı PSG'nin oyuncusu Thiago Silva qazanıb.